vaxtınız xeyir olsun. Bizimlə sən başladın. Həftənin bazar ertəsi. Yeni ilimizə də sayılı günlər qalıb. Və inşallah ki, qarşıdan gələn il hamımıza düşərli xeyirli olsun. Dilara tapıldı. Dilara tapıldı. Cümə günü buradaydınız? Yox. Cümə günü kim buradaydı? Heç kim burada yoxdur. Tamamən buradaydınız. Dilara tapıldı. Və bizə gələn zəng Dilaranın yerini söylədi. Və Dilaranın anası buradan ilə həmin günü, həmin gecə ilə getdilər. Dilaranı götürdülər, gətirdilər. Gözünüz aydın olsun. Və indi bunun müzakirəsi çox önəmlidir. Getməyə vadar etmişdi, onu kimlər təhdid etmişdi və bu kimi halları aradan qaldırmaq üçün orta məktəbdə 10-cu, 11-ci, 8-ci, 9-cu siniflərdə yaşanan bu kimi halları gənclərin, emosional gənclərin bir-birlərini müəllimlərdən xəbərsiz, valideynlərdən xəbərsiz təhdid etmə hallarını, şantaj etmə hallarını müzakirə edəcəyik bugün. Daha bir itkinin ailəsi sevindi. Yoxa çıxan Dilara tapıldı. Bu qızı evdən didərgin salan səbəb nədir? Birazdan gizli məqamların üstü açılacaq. Və Təranə bizim əməkdaşımız, Təranə xanım hal-hazırda yoldadır və hal-hazırda bir ünvana gedir. Ünvana gedir. İndi biz maksimum dərəcədə çalışacaq Təranə ilə mütəmadi olaraq o ünvana, o mənzil başına gedib çatana qədər əlaqə saxlayaq. Ekspertlərimizi təqdim edirəm bu arada. Psixologiya üzrə fəlsəfə doktoru, Logos Psixoloji və Nitin İnkişafı Mərkəzinin psixologu Elmira Mirzəyeva. Xoş gəlmişsiniz. Respublikanın əməkdar artisti Cavanşir Məmmədov. Xoş gəldiniz. Respublikanın əməkdar artisti Sevinç Sarıyeva. Xoş gəlmişsiniz. Gender məsələləri üzrə ekspert Vəsilə Mövsümova, xoş gəldiniz. Təkamül və İntegrasiya Beynəlxalq İctimai Birliyinin sədri gender məsələləri üzrə ekspert Arzu Qədirova, xoş gəldiniz. Hüquqşünasımız Tağı Hüseynov, xoş gəldiniz. Mən evə gəldim, gördüm yoldaşım, qısə belə tutqundur. İki gündən sonra mənə zəhv oldu ki, mənim ad günümə gəlmə, mən səndən boşanıram. Mənim yoldaşım mənə müraciət elədi ki, sən mənim ağzımı qıfırla, qorxuram. Mən onu bir dəfə aldatmışam, hələ özümü bağışlaya bilirəm. Mənim qadınımın iki dənə mənfi cəhəti var. Körpü uşaqlar nə bilir günahkar kimdir? Biz davam edirik. Cümə günü çox maraqlı bir efirimiz oldu. Bir qızımıza bir doğum gününü qeyd elədik və bugün də çox maraqlı bir efirimiz var. Bugün biz bir xınayaxtı eləyəcəyik burada. Arzu qızımız vardı bizim. Uşaq evində böyüyən, kimsəsiz, valideynsiz böyüyən və o bir evə gəlin köçəcək. Bugün onun burada bir xınası olacaq. Nəhayət ki, Sevinç qızımız, üzr istəyirəm. Sevincimizin sevincini bugün burada paylaşan insanlar olacaq. Nə yaxşı ağbirçəklərimiz, nənələrimiz gəlib bura. Mənə dedilər, bir nənə var, dostunu axtarmağa gəlibdir. Sən kişi dostudur, yoxsa qadın dostudur? Sənə quzu kəsərəm. Gəl bura görək, neçə illərdən sonra axtarırsınız onu? 55 il, Allah Allah. Gəl əyləş, anam. Gəl, bax, buradaca əyləş. Gəl, buradan əyləşin. Buradan əyləşin, gözəl anam mənim. Gəlin, əyləşin. İndi danışacaq, söz haqqı verəcəm sizə. Təranə, eşidirsən bizi? Təranə, eşidirsən mi məni? Bəli. Təranə, haradasınız indi? Hal-hazırda söylə, əməkdaşlarımız çıxıblar, bilirəm ki, indi haradasınız? Zaur bəy, biz hazırda Abşeron rayonunun Mehtəbat qəsəbəsinə yollanırıq, yoldayıq. Qaynar xəttimizə gələn bir... Aha. Təranə, bir maşına desən dayansın, bir rahat bir yerdə. Gedirik, birazdan ünvanda olacaq. Nə söyləyəcəklər?
Aydındır, bildiyim qədərlə canlı-canlı getdiyinizə görə bu texniki məsələlərdə problemlər yaşanır. Təranəgil hal-hazırda Mehtabada gedirlər. Niyə gedirlər? Birazdan biləcəksiniz. Canlı bağlantımız olacaq və bir arzunun, bir maraqlı hadisənin ardınca gedirlər. İndi isə gələk bizim Dilarə qızımıza. Dilarənin 5-ci gün xəbər gəldi, zəng gəldi və həmin zəng vuran insan idi da, səhv eləmirəmsə, biz nömrələrini də sonra sizə verdik. Nə məsələ idi? Dilarə onlarda olduğunu söylədi, biz də həmin dəqiqə edib. Getdiniz hadisə yerinə? Getdiniz, bəli. Birinci gözünüz aydın olsun. Çox sağ olun. Gözünüz aydın olsun. Çox sağ olun. İkinci məsələ, əsas məsələ nə idi burada? Yəni, öyrəndinizmi bir ana kimi? Nəhayət, Dilarənin iki aydan çoxdur, içində o gizlətdiyi, heç açmadığı məsələni öyrəndinizmi nə idi? Bəli. Nə idi? Kimlərdənsə qorxurdu, çəkinirdi. Kimlərdən deyəndə kimlərdən? Kimlərdən, yəni öz sinif yoldaşlarından çəkinirdi, qorxurdu. Belə. Hədə qorxu gəlirlərmiş, şantaj eləyirlərmiş, ona görə... Sinif yoldaşına adam qorxmamalıdır, sinif yoldaşına hörmət eləməlidir. İnsan valideynindən çəkinər, dayısından, əmsindən, nə bilim, axsaqqalından, atasından. Sinif yoldaşına adam niyə çəkinir? Bu nə deməkdir? Bəlkə nəsə olunmuş aralarında... Bunu açıq deyin, düz deyin. Şantaj, düz deyir. Bilirsiniz, biz bura yığışmamışıq ki... Biz bura gəlməmişik ki, yığışmamışıq ki, siz deyəsiniz, biz də başımızdan belə eləyək, xeyr. Səbəbin deyin, sizin ailələr kimi, sizin uşaq kimi uşaqlar var. Özlərini yığışdırsınlar, bilsinlər səbəb nədir? Onu, bəli, növbəti bu addıma atmaq istəyənlər qorxsunlar. Və indi onun hüquqi tərəflərində bizim hüquqşünasımız, dəyərli hüquqşünasımız söyləyəcək ki, məhz bu şantajların, bu təhdidlərin cəzası nədir? Ha 11-ci sinifdə oxu, ha 1-ci sinifdə oxu, fərq eləməz. Və mən üzr istəyirəm, yəni mən bunu vaxtında deməliyəm, Zahar bəy elə sözü elə dedi ki, məcburam deməyə. O uşaq ki, evdən qaçır, ona da cinayətçi düşməlidir. O elə belə deyil. Uşaq qaçsın, kiməsə əzab əziyyət versin, burada zaur düşsün, onu axtarsın, atılıb məşğul olsun onunla. Valideyn, valideyn ona görə insult keçirdə bilər, infarkt keçirdə bilər, xəstəlik keçirdə bilər. Elə bilir, keçirdə bilər nədir? O qədər belələr olub ki. Sabah uşaq tapılsın, gəlsin, hə, sən mənim gül balamsan, qaçmışdın, nə yaşı qayıtdın, xeyr. Ona cəza təhdil olunmalıdır, mütləq olmalıdır. Əgər qanunda boşluq varmısa... Məhsə xan, siz razı olmazsınız cəza kəsilsin evdən qaçan az yaşlılarla bağlı? Az yaşlının onsu da hamisi öz valideynidir. Hesab edirəm, profilaktik tədbirlərin aparılması lazımdır. Əlbəttə, qanunvericiliyin müəyyən bir şəkildə sərtləşdirilməsinə ehtiyac var bu sahədə. Amma ümumiyyətlə, bugün çox təəssüflər olsun ki, yeniyetmə və gənclər arasında, xüsusilə də yeniyetmələr arasında Arzuxan bu sahə ilə daha çox işləyir, yəqin ki, deyər. Bu, belə bir problemlər çoxdur və bizim təşkilata da, bizim özümüzə də ekspert kimi çox salim müraciətlər olur. Ən yaxşı hal odur ki, bugün verilişdə belə cəmiyyət üçün aktual olan bir mövzunu qoymuşsunuz və digər insanlar da bugün marifələnəcəklər. Mən, Arzuxan, buyurun. Bax, bu boşluq, biz məsələn, o Molla Nəsrəddinin bir dənə lətifəsi var, çox üzr istəyirəm bu ifadəni işlətdiyimə görə, deyir, mıxdakını döymək. Yəni, tapıb gətirib, ancaq uşağımızı ya döyəcəyik, ya sığallayacaq. Bəs biz o yaralı yerimiz haradır? Burada məktəb mi günahkardır, yoxsa cəmiyyətimizdə mi hansısa bir çatışmazlıq var, yoxsa tərbiyədə mi nə var? Mən belə hesab edirəm ki, hesab edirəm, yox, ümumiyyətlə belədir ki, o insan birinci məktəbdən də öncə, baxçadan da, cəmiyyətdən öncə bir ailədə yetişir. Və bunu bugün inkar etmək olmaz ki, o ailədə bir boşluq var. Yəni ki, təəssüf ki, belədir. O uşaqlar hansısa bir problemlə üzləşir, yəni necə olursa, boşluq birinci ailədən yaranır. Yəni, bayaq xanım dedi ki, şantaj olunub. İndi təbii ki, boş-boşuna belə heç bir problem olmayan insanı şantaj edə bilməzlər. Hansısa bir nəsə var, bir problem var. Yəqin bir məsuliyyətsizliyin şantajıdır. Bəli, ola bilər, nəyisə bir qaynaq var, ona görə şantaj olunur. Mən çox şeylər açmaq istəmirəm burada, herhalda yəni. Hansısa bir nəyisə var, yəni o qaynaq var ki, oradan şantaj olunur. Bu boşluğu. Amma ümumiyyətlə, ananın... Amma qadın tərəfindən olub bu, yəni bir kişi tərəfindən də olmuyor, qadın tərəfindən. Xanım tərəfindən. Bəli. Bir rəfiqəsi mi, yoxsa etibar elədiyi bir insan mı? Etibar elədiyimiz bir insan tərəfindən. O insan məktəbdə mi oxuyur, yoxsa məktəbdə oxumur? Xeyr. Bax, indi düz danışırsınız. Aha, deməli, çox üzr istəyirəm. Canışırmam, çox üzr istəyirəm. Demək ki, o qadın sizin qızınızı şantaj edib və təhdid eləyib, o da qorxusundan qaçıbdır. Bəli. Və burada kim, haradaydı, kimin evindəydi burada? Yaxın adamdır da. Yaxın adamınız idi? Bəli. Yaxın adamın niyəsi
cinayete cəlb eləmirsiniz? Niye hüquq-mühafizə organlarına vermirsiniz? Ne vaxt vermişsiniz? Yox hanım, üzr istəyirəm, siz özünüzdə günah görürsünüz ki, sizin kızınızda nəsə bir olub bu problem niyə qaçırır? Niyə görürsünüz? Görürəm, niyə görmürəm? Valideynin boşluğundan irəli gəlir. İndi burada bir iş var. Burada valideynin boşluğundan əlavə bu telefonla ki mesajlar ki var, danışıqlar var. Sosial şəbəkələr. Ən böyük cinayət orada. O da ailədə yaranan boşluqdan. Ailədə yaranıb indi bu. Amma Cavanşir müəllim bir məqam var da. Baxın, internetdən mən o gün biz rayondan gəlirdik. Rayondan gələ-gələ girdim, bir kitabxananı oradan yüklədim və Bakıya gələnə qədər 5 saat ərzində ancaq kitab oxudum. Bir də başımı qaldırdım ki, həm başım gicəllənir, həm də kitab oxuyuram. Yəni söhbət ondan gedir. 15-16 yaşlı bir qızla. Demək ki təlqin etmək lazımdır. Demək təlqin etmək lazımdır. O ayrı məsələ. Təqdimat lazımdır. Yəni siz özü misal gətirin. Ondansa həmin onun öz yaşıtlarına misal gətirin. Deyin mənim dayım qızı var, əmim qızı var, bacım var. Bu yaşda buna həqiqətən də bu tərbiyə olunub və o onu eləyir. Amma bu gün mən desəm ki, mən kitab oxuyuram, deyir ki, sən 40 yaşındasan. Mən sizə söz deyim, bizim dövrdə 15 yaşında uşaqlar biz vallahi mən sizə deyim ki, biz otururduq ancaq kitablar oxuyurduq. Baxın, mən bir şey də söyləyim. Cabbarlının o gün bir əsərini oxudum mən. Əxlaq kitabların qalınlığı ilə, çəkisi ilə, kəmiyyəti ilə gəlməz. Əxlaq ondan ölçülmür. Əxlaq həm bir genetik faktordur. Onun iki qəhrəmanı var orada. Onun orada iki qəhrəmanı var, iki qardaş olurlar. Demək, bir qardaş əziyyət çəkir, zülüm çəkir ata-ana rəhmətə gedəndən sonra. Bütün varını yoxunu satır, o birisi qardaşına təhsil verir ki, bu mühəndis olub qayıdacaq və bunları dolandıracaq. Düşünün, bu qardaş mühəndis olub qayıdır, gəlir bunun arvadını əlindən alıb aparır. Yəni, elmli, bilikli olmaq, müəyyən bir mövqeyini tutmaq hələ əxlaqlı olmaq demək deyil. Bəlağətli danışmaq hələ əxlaqlı olmaq demək deyil. Biz bunu bugünkü yaşayışımızda, tərzimizdə, bu illərdə görə-görə gəlirik. Ananın təqsiri burada %100 deyil. Ana əxlaqi keyfiyyətləri mentalitetimizə uyğun, qiriyyətli namuslu bir qadındır, oturub orada. Biz Brilliant qızı tanımırıq, amma adam tanıyanıq. Mən 40 ildir bu millətə xidmət edirəm. Həm də qadın ərsiz böyüdü bu uşağı. Ay, sağ ol. Çöl işi, ev işi, ailə, zəhmət. Bu uşağı yoldan çıxardan qadın var. Düzdüyü yoxsa yox. Dilara, gəl zəhmət olmasın. Bir dəqiqə, Zarbək, düzdüyü yoxsa yox, mənim var. Düzdü. O qadın məsuliyyətə cəlb olunmalıdır, uşaq da onun üzünə durmalıdır. Yəni sözün yaxşı mənasındadır, həqiqətləri söyləməlidir. Bəli, bu bir. İkincisi ki, deyirsiniz ki, ananın təqsiri. Uşaq vanna otağına girib telefonla danışa bilir. Ana bəyəm ki, ev onun yanında dayanmalıdır oradakı. Gör, bu uşaq əl üzrün ya telefonu. Xeyr, dayanmalı deyil. Mən üzr istəyirəm, o dayanmalı deyil. Amma mən... İki ay deyilənə görə bu uşağı... Problemi varmış. Problemi varmış. Burada bilirsiniz, ana ilə evlad arasında etibarlı, emosional bağlılığın olmasında gedir. Niyə bu uşaq, deməli, anasına deyə bilmir ki, mənim belə bir problemim var və sonuna gəlib ora çatır ki, bu insan evdən qaçır. Dilarəcən, gəl görüm. Ailədə emosional bağlılığın zəifliyinin nəticəsidir. Ümumiyyətlə, valideynlə övlad arasında... Bağlılığın zəifliyidir. Gəl qızım, gəl ürəyim, gəl balım, gəl. Gəl gözəlim. Canımdır mənim o, gəl eyləş, gəl eyləş. Və Dilarəcan, necəsən indi? Mikrofona zəhmət olmasın. Yaxşıyım. Dilarəcan, hər şeydən öncə gəl birinci bunu müzakirə eləyək ki, sən atdığın addımda bir peşmançılıq hiss edirsənmi? Peşmanım, istəmirəm ki, mənim kimi başqalar da belə hərəkət eləsin. Sən heç özün baxdın mı ananın çıxışlarına efirdən? Söylədilər mi sənə? Dedilər mi? Eşidirsən, sən bir Dilara kimi, bir ağıllı başlı bir qızımız kimi bura dəvət olunmuşsun. Amma bir dənə sözü düzdür. O qadın sənə nələr vəd elədi? Bir kəlmədir, çox yox. Bir kəlmə deyilən ki, mənə dedi ki, məsəl üçün, sənə çox pul veriləcək, və yaxud da sənə maşın alınacaq, və yaxud da sənə ev alınacaq, və yaxud da sənə hesat olmayacaq. Bilək bunu, bir kəlmədir, qalan hesat lazım deyil. Amma düzdür, kişi qızsan düzdür. Bu ilə də sən, məsələn, sən bizim qızımızsan, sənə üstünə keçən deyilik. Amma düzdür. Dedi ki, heç nə olmayacaq, heç nə eləməyəcəklərsə,
Nə qərə bilərlər ki? Aha, sonra. Yox, axırda. Bəs nəyə görə? Yəni valideynlərin mi heç nə etməyəcək sənə? Bunu deyirdi sənə. Yəni getsən, anangil heç nə eləyə bilməyəcək sənə, yoxsa necə? Kim? Kim eləməyəcək? Ya getdiyin yerdə mi? Yoxsa deyirdi mi ki? Ümumiyyətlə məqsədin nə idi evdən qaçmaqda? Sənə dedi ki, səni oğlanla tanış eləyərəm, ərə gedərsən. Deyib mi belə şeylər? Deyib qızım, yoxsa yox? Deyim sənə, onu de. Bir kəlmə onu de. Divara, neçə ilə sınıfda oxuyurdun? Yəni sənə vədlər verirdi ki, kiməsə ailə quracaqsan, getkinə, xoşbəxt olacaqsan. Belə şeylər deyirdi mi? Onu de, görürüm, de. Bəs necə bilirsən? Ananın yox, haqqı yoxudur. Qızım, onu de, ay bala. Sən onu de, mənim sözüm var sənə. Dedi sən o sözü. Cavanşir müəllim, la belə hüquqşünaslar kimi gedirik. Məncə də öz dilindən. Bir dəqiqə, bir dəqiqə. Sənə nə dedi? Bəli. Bir dənə sən onu de, əsəbləşirəm, xarab olunam. De görüm. Dedi, mən səni alacaq. Kim? Ərə verəcəm sənə. Kimsə də, hə. Adını demək istəmirəm. Məsələ aydındır. Vəssalam. Qadın cinayətə cəlb olunmalıdır. Zaten tamamıyla cəlb olunur. Buradan da hüquq mühafizə orqanları onu nəzərdə tutur. Onu səhv eləmirəm. Dilara, dərsə... Şəhər necə oxuyur? Yox, əsas faktordur. Əşi, Pırsan Bey, Rus demişəm. Dilara, necə oxuyursan? Burada dərsin oxumağından söhbət edir, bu adam evdən qaçır. Yox, canaşı, mənim çox var. Bu əsas faktorlardan. Mən məktəbədə gedəndə həvəsdən gedirdim. Sonra elələrdə... Yox, Dilara, ümumiyyətlə oxuyursan, hansısa Həvəsim olmurdu, evdə yatırdım, yalnızlıq deyirdim, ağlayıram, yuxum gəlir, məktəbə adım atmaq istəmədə. O qadın da sizə gəlib gedirdi də evə, düzdür. Bəs mənim bacım, anası, sən görmürdün ki, bu qadın nə qadındır? Evə mi gəlib gedirmiş o adam? Mən özür istəyirəm, o qadın evə mi gəlib gedirdi? Deyirəm də, görürsünüz mü, mənim sözümdür. Yaxın adamınızdır. Çox yaxındır. Allah Allah. Qohumdur. Və sən onu nətər qablır, sən verin o adamı. Sən düz adam, bir dəqiqə mənə qulaq as, görüm. Sən düz adam, o əyri adam. Sən onunla nətər dostluq, qohumluq eləyirdin, evvə buraxırdın. Şimdi hər adam qohumlu da ola bilər də, indi bu nə bilsin ki, o nə işlərlə məşğul olacaq? Yox, hey, çox yaxındır, sağ ol, düzdür. O sizin evə nə vaxtdan başlayıb gəlir? Əzizim, bizim evə, evdə də öyle, yəni mənim evladım ora gedib gəlir, etibarı yer idi. Nətər etibarı yer? O evdən nə mənada gedib Qohum evidə, qohum evidə də, gedib gəlir də, kim gedir? Məsələni bu cür qoymaq da, mən hesab edirəm ki, doğru deyil. Yox, qohum düz adamdırsa, bunun anası ilə məsləhət eləyəydi ki, qızın böyüsün biraz da, belə bir 3 ildən, 5 ildən sonra bir dənə üzük gətirib taxarlar ki, qohum anasından xəlvəti bunu nətər olur, baba? Yox, bəzən ən doğru bildiyimiz insanlar olur ki, bu çox salı praktikamızdan irəli gələn bir faktordur bildirək. Ən doğru bildiyimiz, inandığımız, etibar elədiyimiz insanlardan və yaxud da ki, şəxslərdən elə hərəkətlər insan görür ki, özü də, yəni, artıq deyilir. Təbii, cəzası bilirəm, buyurun. İrəm, mən həmişə bu efibatçı deyirəm, bu cəzasız, cəzasız insanların axırına çıxır. Siz onu bağışlamayın, bağışlasız, bax, bu boyda adamlara hörmətsizlik olacaq, bax, bu söz deyirəm. Valla, əgər lazımsa, sizə vəkil də təyin eləyək. Bir sözlə demək, yəni tək o deyil. Tək o deyil. Çünki qonşuluqda olan insanlar da var, yəni əlbir olunub. Tək onun işi olmayıbdır. Əlbir olunub bu. 3-4 nəfər burada var. Demək, birinci baskı gəlibdir sinif yoldaşlarından. 1-2 sinif özündən yuxarıda oxuyan insanlardan. Bəli. Daha sonra o məsələ gedib bu birisi adamların əlinə çıxıb. Bu birisi adamlar da sən evdən çıx, get, başını bişiriblər, yola salmaq istəyiblər və yola salıblar. Belə anladım da mən, deyilmi? Yoxsa... Mən bir dənə təkif edəyim. Bir saniyə özür... Həmin adam, eləyən adamlar o başqa məktəbə elə bil həmin adama deyiblər, o da məktəb yayıb, həmin adam da bizim məktəbdə oxuyur. Hər gün o şəkildə, yəni o məsələ ilə məşq eləyirdilər. Şantaj eləyirdilər. Hə. Aydındır. Bir dəqiqə, mən bir dənə də söz aydındır. Deyirəm. Məsələ necə olubdur? Bir xanım, çox üzr istəyirəm, bir xanım bu qızın başını bişirib, mən belə anladım ki, başınızı bişirib, sizdən istədiyini əldə eləyib telefonla, deyilmi? Daha sonra bunu məktəbdə yaydırıb, yaydırandan sonra bunu psixoloji baskı altına saldırıb, təzyiq altında... Düzdür. Doğru mu söylüyorum? Düzdür. Belə mi olubdur? Uşaq depresiyadadır. Uşaq depresiya düşüb və evdən qaçmaq məcburiyyətində qalıb. Bayaq Vəslə xanıma dedim ki, şəkil məsələsidir. Mən bir məsələni deyim. Çox da, indi, yəni, indi. Siz...
Zahar bəy, bir dənə təklif var. Yəni, mən onda uşağı qınamıram. Niyə? Çünki hər bir 16 yaşında, 18 yaşında, hər kəs şahis malı xata deyil ki, 14 yaşında dövlət idarə eləsin. Ona görə yəni, burası da var. Yəni, mən məsələni deyim, üzr istəyirəm. Buyurun. Qız 10-cu sinifdə oxuyur. Neçə vaxtı dedin ki, özümü pis hissedirəm, məktəbə getmək istəmir. Düzdür, yəni məktəbə getmirdin, hər halda zəifləmişdin dərslərindən də, məktəbə devamiyyətindən də. Müəllimlər buna maraqlanırdı. Başda Hiç həvəsim oxuya. Maraqlandı sonra sən yaxşı oxuyan uşaq birdən birə oxumadın, depresiya düşdün, nəsə oldu. Bu niyə bu problemdən? Məktəb maraqlandı səni bu problemindən heç. Sizə deyirdilər xanım, anasına sizə deyirdilər ki, qızınız məktəbə gəlmir. Əslində məlumat vermədilər. Demirdilər, heç bir problem oldu. Qız məktəbə gedirmiş, amma oxumurmuş. Gedirmi, gedirdi, oxumurdu amma. Axır vaxtları oxumurdu. Psixologiyasında dəyişiklik bu uşaq, bu uşaq 3 ildən, 5 ildən sonra Azərbaycan gözəlçiyin bir qızdır. Bəli. Bu yetkinlik yaşına tam çatandan sonra çox şəkil kimi bir qızdır. Bir təşrif var. Qinekoloji müayinədən keçmək nəticəyə cavabdehlik daşıyan o xanımdır, qutardı. Ki çox çox şükürlər olsun ki, çox etibarlı bir yerdə qalmışam burada. Çox şükürlər olsun ki, hadisələr bizim düşündüyümüz pis formada davam etməyibdir. Şükür olsun ki, bu günlərim tərtəmiz, gözəl bir balamız gözümüzün qarşısındadır. Hər şey itirilməyibdir və bu problemlər yaşanmayıb. Min şükür, amma qızım, bax, daha betər ola bilərdi. Daha betər ola bilərdi. Qarşıda sənin həyatın var, təhsilin var, elmin var, gedəcəyin bir yol var. O yolla doğru dürüst addımlamağın var. Bu çox önəmli bir nöqtədir. Helə canavarlar hər yerdə var. Onsuz da o canavarları biz təmizləyə bilməyəcəyik. Bu mümkün deyil. Onlar ad canavarlardır. Hər tində, hər nəsildə kökdə, hər belə bir küçənin tinində dayanıb, dalanda dayanıb, ac qurt kimi, kimi gəmirsin, kimin balasını narkotika qurşandırsın, kimin balasını pis yollara göndərsin, kimin balasını necə qazanc əldə eləsin deyən insanlar var. Zahar mənim, özləri də pis idi, amma yenə suçu məndə gördülər, özləri təmizə çıxardırdılar. İstəyirlər, mən o məktəbə getməyəm. Sənin o məktəbdə olan sinif yoldaşların da bilsin ki, bir insanı şantaj eləmək üçün nələr gözlənilir. Və həmin məktəbinizə də biz buradan sorğu göndərəcəyik ki, bu məktəbdə nə üçün belə şeylər baş verir? Və sinif rəhbərləri bir maraqlanırmı uşaqlarınla ki? Əsas məsələ də bu. Doğru deyil mi Arzu mənim? Əsas məsələ odur. Mən onu bayaq demək istəyirdim. Məktəbdə tərbiyə işi var. Ənə Bir dənə binanın, bir dənə avto dayanacağa 20 dənə kamera qoyulur. Məktəbə kamera qoymaq nədir bəyəm? Hər yerə qoyulur kamera. Kameradan getmir. Şəxsiyyət kimi insana, uşağa, şagirdə yanaşımdan gedir. Bir həmin məktəbdə bir psixolog varmı görəsən? Görəsən o psixolog maraqlanırmı? Hə, vakansiya var. Yeri var, adı var, adamın adına pul yazılır, hər ay gəlir maaşını alır. Amma bu psixolog 10-cu, 11-ci, 8-ci, biz bilirik ki, yeni yetməlik dövrdür. Bunların sinifində hər şey başa bilər. Sevə bilərlər bir-birlərini, bir-birlərinə sevgi mesajı yaza bilərlər. Normalda o yaşda hamımızda bu var, olub və balalarımızda da olacaq, hamı da olacaqdır. İndi timbolə telefonlar vapşı ilə o işinə. Bu şeylər normal hallardır. İnsanın fizioloji və bioloji keçirdiyi hallardır. Bunun qarşısını almaq mümkün deyil. Amma bunu bir mizana qoymaq, tənzimləmək, doğru yönləndirmək. Məsələn, bu qız bəlkə kimisə sevib, bəlkə onu kim sevib, bəlkə sabah mənimkini də kimisə sevəcək, o da kimisə sevəcəkdir. Hamımızda bu hallar yaşanır. Cahın qurbanı olmayıb. Hər halda sevindirici ki, bugün sizin komandanın yaxşı peşəkarlığı, səyi nəticəsində tapılıbdır, gəlibdir və Allah üçün normal danışıq qabiliyyəti var. Təbrik edirəm. Təşəkkür edirəm. Yəni, valla, çox sağ olun. Və qızım... Bu lazımdır. Yəni, həqiqətən də bu cür marifləndirici proqramların və insanlara kömək edən bir proqramın fəaliyyəti, davamlığı çox mühümdür, lazımdır. Və bizim bu balamızın gələcəyi var. Öz qızlarımızı düşünək onların yerində. Əlbəttə ki, düşünmək lazımdır. Öz balalarımızı düşünək. Bugün şükürlər olsun ki, başını dik tut qızım, başını dik tut. Şükürlər olsun ki, alın açıq, üzü ağ bugün qarşımızdasan. Yəni, mən hər şeyi xırdalıqlarla söyləyib, cılızlaşdırmaq istəmirəm məsələni, amma bugün balamız alın açıq, uzaq qarşımızda əyləşib. Şükür ki, vaxtında bu məsələnin üstündə düşündür. Sənin ən yaxın rəfiqən, padruqan, sizdaşın, dostun, anandır.
Bunu qulaqlarından sırğa elə bir dəfəli bütün qızlara deyirəm buradan, bütün valideynlərə, bütün evlatlara deyirəm. Uşağınızdan müğayyət olun. Nə qədər müğayyət olsanız, əlindəki telefondan çox müğayyət olun. Telefonunu alın əlindən, bir gündə bir dəfə yoxlayın onun telefonunu. Görün nə mesaj var. Bence yeniyetməliyə qədər, yəni yeniyetmə yaşında insanların telefonla, telefonsuz da mümkün deyil, amma telefonları varsa mütləq araşdırın kimlə yazışır, kimlə danışır. Tərana ilə bir daha bağlantımız var. Aha, bağlantımız yaranana qədər, qızım, Tərana. Bəli, Zaur bəy. Tərana, xoş gördün. Xoş gördük, Zaur bəy. Bir də axşamınız xeyir olsun. Gəldik, çıxdıq artıq həmin ünvana, Mehtabat qəsbəsindəyik, Zaur bəy. Bax, arxadakı həmin o ev, görünən, gedəcəyimiz ailənin evidir və birazdan o ünvanda olacaq, o ailə ilə görüşəcək və biz bura nəyə görə gəldik, tamaşaçılarımız. Təriş, hava nətərdir, soyuq deyək ki sənə. Soyuqdur, Zaur bəy. Canımsan mən, buradan Tərananı alqışlayırıq ürəkdən. Və bir ünvana gedir. O ünvana ki, o ünvanda bizim yolumuzu gözləyirlər. Elə bir ünvan ki, biz ora getməyə bilməzdik. Getdik və nə yaxşı ki, də ki, getdik. Nə yaxşı ki, də ki, getdik. Və Tərənə, birazdan o ünvanda səninlə görüşəcəyik inşallah. Və bir neçə dəqiqədən sonra burada bir xına mərasimimiz olacaq. Atasız, anasız böyümüş bir qızcığazın, bizim sevincimizin, sevincli anının o ilkin addımlarından biridir. Və bu günlərin bu anı bərabər burada yaşayacaq odur ki, diqqətlə izləyin. Ötən gün bir balamızın ürəyi sevindi. Heç bir zaman doğum gününü qeyd etməyən, ömür boyu xəstəxanalarda, əməliyyatlarda, ömür boyu o İlizarov aparatı ilə gəzir adam, indi də ayaqda onun vasitəsi ilə qalır. Düşünün ki, bu qızımız ilk dəfə doğum gününü burada qeyd etdi. Hə, Səbinəmiz. Bax, gözəlim. Bax, bir şey var. Sən oradan qaçdın, onların əlindən qaçdın, o mühitdən qaçdın. Amma bir şeyi yadında saxla. İnsan özü özündən heç yerə qaça bilməz. Hara qaçsan, özünü özündən daşıyacaqsan. Səni özündən daşıyacaqsan. Qaçmaq mübarizlik əlaməti deyil. Qaçmaq qorxaqlıqdır, cəsarətsizlikdir. İnsan gərək qaçmasın. Bax, bu qadın var yanında. Biraz da yaxın otur ona. Biraz da yaxın otur. Əlindən biraz da möhkəm tut, sıx tut. Nə olsa, qızım, nə olsa, hər şeyini, bunu yedim, bunu içdim, hələ müəyyən bir dövrə qədər. Çünki sənin, mən hiss eləyirəm ki, iradən o qədər zəifdir ki, səni tək başına qoymaq olmaz. Nəyin olsa paylaş, ən pisini belə paylaş, o sənə doğru yol göstərəcək. Hər birimizin evində bir mayakımız var. Biz yanıla bilərik, biz ideal deyil. Sən elə bilsən, mən belə qəşək-qəşək gedib danışıram burada, mən özüm ideal adamım. Yox, bəlkə deyil, hamınızdan ən pisi mənə, mən betərim mənə. Yox, ola bilər, niyə ola bilmir ki? Ya insanın danışığı ilə, bəlağəti ilə onun daxili dünyası eyni olmaz ki. Yəni, hər ənin bir içi var, hər ənin iç dünyası. Bəlkə mənim elə pis hərəkətlərim var ki, heç açılıb büküləsi deyil. Nə olsun ki, burada mədən danışıram? Yəni, söhbət ondan gedir ki, söhbət ondan gedir ki, mən belə o içimdəkini paylaşacağım adamım var. Bu, budur, budur, bunu etdim deyə ki, doğru şey götürməkdən ötürü. Ya ondan əziz sənə heç kim olmayacaq. Və 6 qardaş bacının hamısında eyni problem yaşanır. Təbii ki, dediyiniz problem heç də yüngül bir problem deyil. Allah hamımıza kömək olsun, Allah hamımıza yardımcı olsun ki, bizə də güc-qüvvət versin ki, bu yolda əlimizdən gələni əsər gəlməyək. Və biz davam edirik nənəmizlə. Bir neçə dəqiqədən sonra burada bir xına mərasimiz olur. Nənə, xoş gəldiniz. Adınızı öyrənək. Nigar. Nigar ana, nə qəşək adınız var, Nigar. Yaraşdı ya. Qəşək yaraşdı. Dostunuzu axtarırsınız. Bəli. Kim idi o dostunuz? Əliyə. Həsənova Əliyə, Həsən qızı. Həsənova Əliyə, Həsən qızı. Bəli. Neçənci ildə bir yerdə olmuşsunuz, neçənci ildə rəfiq Əliyə? 55 il bundan qabağında neçə yaşınız var? Bunda, o vaxı. Yox, indi neçə yaşınız var? İndi 73 var. 73 yaşınız var. Bəli. O zaman olub 18 yaşınız, belə çıxır da, hə? Hə, də. 18 yaşınızdan sonra görməmişsiniz? Yox. Amma 18 yaşınıza qədər bir yerdə mi olmuşsunuz? 3 il. 3 il bir yerdə olmuşum. Allah Allah. Bu 3 ildə nə baş verdi ki, siz onu unuda bilmirsiniz?
Ne bu? Yaxşı padruq olmuşuq. Harada yaşayırdınız? Şəkinin aşağı gönü kəndində. Şəkidə yaşayırdınız? Hansı kəndi? Aşağı gönü. Aşağı göynük. Bəli. Aşağı göynük kəndində yaşayırdınız. Və adını, soyadını, ata adını xatırlayırsınızmı? Qızın? Qızın. Bəli. Həsənova Əliyə Həsən qızı. Həsənova Əliyə Həsən qızı. Bəli. Şəkinin göynük kəndində. Bəli. Uy, 1990-cı illər. Allah eləsin, sağ olsun. Allah eləsin, sağ olsun. Olsun da, sağ olsun da. Şəkidən nədir? Bütün dünyadan bizi izləyirlər. Bütün hər yerdən bizi izləyirlər. Və inanıram ki, bir neçə dəqiqədən sonra bir zəng gələcək Şəkinin Göynük kəndindən, Həsənova Əliyə Həsən qızından. Allah eləsin. Bizimlə səndə xınayaxtı olacaq. Bugün kimin şad günüdür? Xınayaxtı mərasimində hansı məşhur iştirak edəcək? Sürprizlərlə dolu anlar birazdan studiyamızda. Biz davam edirik. Bir neçə dəqiqədən sonra burada bir xına mərasimi olacaq və çox qəribə taleyi var o qızın. Əslində atasının da yeri bəllidir, anasının da yeri bəllidir. Ata da evlənib ailə qurub, ana da evlənib ailə qurub, bu qızı atıblar. Və düşünün ki, hansının qapısına gedibsə, hamısı deyib ki, bizim ailəmiz dağılar, yaxın durma bizə. Taliyə baxın siz. Bunların amansızlığına, qəddarlığına baxın. Gö ailədə xoşbəxt mi olacaqsınız? Yəni, bir neçəsini bədbəxt edib küçələrə tökdünüz, nəyin qədrini biləcəksiniz ki, siz gör? Sonra da valideynlərin uşağa baxma qanunla vəzifə borcudur. Sizi inandırım ki, tam səmimi bir şey deyəcəm. Əgər mən bilsəydim ki, mənim valideynim müəyyən illərdən sonra bir balanı atıb və bizim ailəmizi tutub və mən dünyaya gəlmişəm, mən o valideyndən imtina eləyərdim. Mən tam səmimi deyirəm bu fikrimi. Mən şəxsən o valideyni qınayardım və ondan imtina eləyərdim. Ki, sən birinin qədrini bilmədin, atdın. Uşağın nə günahı vardı? Deyək ki, yoldaşınla sənin problemin yaşanıbdır. Bəs bu balanın nə günahı vardı? Və indi bizim əməkdaşlarımız Şəmkirin Dəllər qəsəbəsində yerləşən məktəblə əlaqə saxlamağa. Məktəbinizin adı nədir? Zahir Abbasov. Zahir Abbasov adına? Zaur. Zaur Abbasov adına məktəbdir. Yəni bu məktəbin... Aha, və bizim əməkdaşlarımız əlaqə saxlamağa çalışır. Təəssüflər olsun ki, bu qız neçə müddətdir heç məktəbdən gedibdir. Məktəb maraqlanıb ki, bu qız haradadır yoxsa yox. Gəldilərmi qapınıza, bir qapınızı döydülərmi gəlib? Bəli, gəlmişdi. Nə dediniz? Maraqlanırdılar ki, yəni haradadır, harada ola bilər, maraqlanırdılar. Aydındır, aydındır. Əsas məsələ odur ki, bugün qızınız yanınızdadır. Şükürlər olsun, gözünüz aydın olsun. Təkrar Gəncəyə mi, Şəmkirə mi dönəcəksiniz? Bəli. İnşallah. Məktəbinə. Məktəbinə davam et, həmin insanları da məhkəməyə falan nəyə vermək lazımdırsa, nə etmək, hansı addım atmaq istəyirsinizsə, hüquqşünasımız hazırdır. Mən sizdən verilişdən çıxandan sonra əlaqə saxlayarıq, həm mobil nömrəmi verərəm, həm ümumiyyətlə müəyyən suallarım olacaq. Bir də Zaur bəy, dedi ki, polisə müraciət edəm. Yəni, konkret müraciətimiz varmı rəsmi həmin şəxs barəsində? Həmin şəxs barəsindədir. Şəxslər barəsində. Həmin şəxslər barəsində. Məncə, bizim dəyərli polisimiz də mütləq həmin şəxslər barəsində araşdırıb. Bu şantajla bağlı cinayət məcəlləsində ki, məsuliyyət var. Yəni, bu balaca məsuliyyət deyil əslində qalsa. Onu birdən kimsə barmaq arası, dırnaq arası baxar ki, nədir? Onun çox böyük məsuliyyəti var əslində qalsa. Orada 3 ilə həbsdə ola bilər, 5 ilə. Yəni, belə bir şeylər var ya, ona görə də üstündə möhkəm durun. Ən azından bizə hörmətsizlik olmasın. Çünki biz bu qədər sizin üstündə... Çünki siz, biz necədə Zahir Bey... Geriyə çəkilməyə, ola bilər ki, kimsə gəlsin qapınızı döysün. Allah siz imkansızlığınızdan istifadə eləsin. Sənə bu qədər pul verirəm, xahiş elə mərzəni, şikayətini geri götür, etməyin belə. Onlar kiminsə balalarını bədbəxt eləyəcəklər. Bugün mənim balamı eləyirsə də, sabah bir kimin balasını bədbəxt. Sizin bir yumuşaqlığınız bütün cəmiyyətə zərbə vura bilər. Baxın, bax, buradan deyirəm. Valideynsiz, biz indi düşmüş uşaqların üstəki siz yapışın valideynlərdən. Amma əslində qalsa evin rəhbəri, belə deyək də, dirijordur. Evin rəhbəri tənzimləməlidir. Siz rəhbərsizsə, siz tənzimləyin. Gördünüz ki, uşaq sizə heç cür yaxın gəlmir. Ola bilsin, onun xasiyyətində müəyyən problem. Siz onun öz yaşıtları varsa qohumlardan, düzdürmü, rəfiqələrindən. Deyin ki, mən soruşanda mənə demir, adətən belə elir var. Bir dənə sən soruş, sonra mənə deyir də bunun xeyrinə. Tərana ilə bağlantımız yaranır.
Zəhmət olmasa bu bağlantını yaratmağa çalışın və Aliya xanımla biraz söhbət eləyək. Sizi alqışlarla yola salırıq. İnşallah hər zamanda yanınızdayıq. Gəncənin loqosunun da qapıları üzünüzə açıqdır və Elmira xanımın bayaq deyəcəyi vardı. Yarım qaldı. Buyurun Elmira xanım, fikrinizi səsləndirin. Zarba, mən fürsətdən istifadə eləyib yeni yetmə uşaqların valideynlərinə demək istəyirəm ki, xahiş eləyirəm uşaqların orqanizmində baş verən fiziyoloji, psixoloji və fiziki dəyişikləri nəzərə alsınlar. İnanın ki, bizim loqosumuza uşaqlar çox ağır və pis vəziyyətdə gəlirlər. Evdən qaçanı da var, evdən özünü, yəni çox mərtəbəli binadan atanı da var, məktəbdən yayılanları da var. Sadəcə olaraq, bax gördünüzmü? Burada siz dediniz ki, ananızdan bərk yapış, ana ilə evlad arasında emosional bağlılıq yox idi, heç bunlar qucaqlaşmadılar da. Hətta mən istəyirdim, siz deyirdiniz ki, qucaqla, bunu əbəs yerə demirdiniz. Yəni, 2 ay bu uşaq təzyiq altında yaşayıb və ananın bundan xəbəri yoxdur. Əziz valideynlər, uşaqlarınıza qarşı biraz həssəs olun, anlaşıqlı yanaşın. Və 13 yaş böhran dövrü belə götürülür. Bu ola bilir ki, 12-dən başlayıb 16-ya qədər. Amma ümumi ortalama 13 götürülür. Yəni, övladlarınızın, laf belə açıq deyəcəm, cinsi yetişkən yaşları başladığından nəzarətinizdə saxlayın. Bəli, bəli. Nəzarətinizdə saxlayın. Bu dövrdə çalışın ki, evlatlarınızla əməkdaşlıq edəsiniz, onlarla dost olasınız və sonra da gəlib Zaur bəyə müraciət eləməyəsiniz. Zaur bəyin onsuz da işi həddindən artıq çoxdur. Təşəkkür edirəm, amma bu da bizim işimizdir, hər halda marifləndilər. Məktəblə sıx bağlı olmalıdır valideyn, valideynlə sıx bağlı olmalıdır övlad, övlad hər şeyini valideynlə paylaşmağı bacarmalıdır, valideyn buna fürsət yaratmalıdır. Bəzi valideynlər övladlarını o qədər şiddətlə saxlayırlar ki, uşaq qorxusundan deyir ki, dünənlərim çörəyin üstünə mənə bir şillə vurdu, bunu desəm gör nə inəyər. Gör bunu mən açıb desəm məni nə inəyər, atam və ya anam. Yəni, bu cür şiddət altında saxlamayın balalarınızı. Mətbuatda belə bir hadisə baş vermişdi, yəqin hamının da belə dəhşətli bir hadisə idi. Ana qızı öz başına gələn hadisəni anaya bildirdiyinə görə, ana boğub öldürmüşdür. Yəni, belə hallardan qorxduğuna görə... Bu cür qorxurlar uşaqlar. Təbii ki, Təranə ilə bağlantımız yaranır mı? Faiq bəy, Təranə ilə bağlantımız yaranmalıdır indi. Təranə? Bəli, Zav bəy. Haradasan, qızım? Məktəb üzr istəyirəm, Məktəbat qəsəbəsindəyik, Zülfüqarovlar ailəsindəyik, Zavbə. Axşamınız xeyir olsun, bir daha salamlayıram əlbəzizi. Təranə, bu ailəni bizə bir tanıt, bir tanıyaq ailəni. Zavbə, özlər danışmaq istəyirəm, Zavbə. Buyursunlar. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Çox sağ olun, Qadan yanım, Zavbə, çəkilişinizi bizə göndərdiyinizə görə. Qada görməyəsiniz. Qadan alın, balaca nəvəm bizdən sizasız, xəbərsiz, sizə mesaj yazıb göndərib. Bu, hə, bu cıbbılı. Balaca qızımızdır. Balaca qızcığazdır, Qadan alın. Naibəli, deməli, Zavr bəy, ailənin başçısı Yaşar bəy, Pərzat xanım özünü təqdim elədi. Elin xanımı Nailə xanım və bu ailədə 2 az yaşlı böyüyür. Naidənin 11 yaşı var, Hüseyin də 8 yaşı var. Maşallah olsun. Və bu qızımız evdə valideynlərinə xəbərsiz mesaj göndərib. Onun da səbəbi var, indi özü danışacaq. Maşallah, bir dili dilavə qızı gəl görəsən. Gözəlim, danış görüm hələ, necəsən? Axşamınız xeyir, Zahir bəy. Mən hal-hazırda musiqi məktəbində təhsil alıram, 4-cü sinifdəyəm. Zahir əmi, siz elə başa düşməyin ki, mən sazda heç nə ifa eləyə bilmirəm. İstəsən, sizin üçün sazda bir ifa eləyə bilərəm. Buyur, gözəlim, buyur. Zahir bəy, deməli, bu balaca qızımız özlə qeyd elədiyi kimi musiqi məktəbində təhsil alır Məktəbat qəsəbəsində və atası ona söz verib ki, özünün balaca sazı var, atası söz verib ki, ona noyabr ayının sonunda ona böyük saz alacaq. Amma Yaşar bəy həmişə sözün üstə durub, özün dediyi kimi, amma bu dəfə sözünü tuta bilməyib, onun da səbəbi var. Niyə tuta bilmədi Yaşar sözünü? Zahir müəllim, axşamınız xeyir olsun, sizi salamlayacağım bir daha. Mən həmişə evlatlarıma verdiyim sözü çətinliklə də olsa yerinə yetirmişəm. Ancaq 2 ay bundan öncə tikintidə işləyirəm, orada xəsarət aldığıma görə bir ay xəstəxanada yatdım, bir aydan ki, evdəyəm, ev şəraitində xəstəyəm, iş qabiliyyətim yoxdur hal-hazırda hələ ki. Amma qızım bu yazını məndən xəbərsiz yazıbdır sizə.
Siz de sağ olun ki, öz çəkiliş nümayəndənizi göndərdiniz. Mən bildiyimə görə, böyük bir tikintidə işlədiyiniz zaman, bax burada da bəzi məsələlər var, oradan nəsə başınıza düşübdü, deyilmi, bildiyim qədər ilə? Bəli. Bu tikinti şirkəti... Zavr edin, mən həyata çıxanda, oradan yuxarıda fəhlələr işləymişəm, öz də orada ustaymış. Xəbər eləmədən təsadüf nəticəsində oradan ağır bir yükü tullantını xəbərsiz atıblar yerə. Təsəvvürüzə gətirin ki, o yük düz başınızda, düşüb bu başınız, insanın çiğinlərinə. Başında kaska vardı mı, təhlükəsizlik şeyləri vardı mı, geyimi vardı mı? Və yaxud da orada xəbərdarlıq işarəsi vardı mı o tikintidəki? Buradan keçmək olmaz, buradan hər an nəsə düşə bilər. Tikinti şirkətinin rəhbəri bu şeylərə rəyət etmişdi mi? Yoxsa bunların heç birisi yox idi, elə dədə-baba qaydası ilə getdi. Heç bir şey olmuşdu, ancaq siz deyən kimi dədə-baba qaydası olur. Ha, salam mələşim. Demək ki, həmin tikinti şirkəti də məsuliyyətə cəlb. Zahar bəy, indi o onun istəyindən asıldı. Çünki o fərdi adamdır. İstəsə iddia qaldırıb. Fərdi adam deyil, orada iştirakçıdır. Yox, iştirak eləyib onu demirəm. Yəni, bu bir siz mülki işdir. Elə bir şey var ki, cinayət məsələ törənir. Bunu şikayətçi olmasa belə cəzası var. Aha. Amma mülki işdə sırf iddiası bu insan özüdür. İstəyərsə əgər, mən ona %100 kömək eləyərəm. Oradan ümumiyyətlə, məni soruşuram ki, onun xərci özümü çəkib ümumiyyətlə o müalicəsi ilə sizin müalicələrinizin xərcini kim çəkirdi? Xəstəxanada olanda özüm eləmişəm, sonra əməliyyat pulundan biraz köməkdarı belədilər, sonra yaxın gəlmədi heç kim. Zahar bəy, onu deyil, onun işi əsas hüquqşünastıqdır. Saz boş şeydir, onların düzələcək. Saz mənlidir. Saz mənlidir. Saz mozda, arvat nizasto. Saz mənlikdir, o birisi məsələ sizdir olsun. Yoxdur, saz sizdir. Siz inanın ki, bu qız noyabrın sonu necə gözləyibsə, ata deyir ki, həyatımda ilk dəfə idi ki, mən düşündüm ki, mən nəsə böyük bir səhv mi elədim, gələ nə olur olsun, borçlu olsalıb onu alardım. Çünki bu balacanın gözü yoldadır. Adı nədir, Sərana, adı nədir qızımızın? Qızımızın adı nədir? Naidə Zarun. Naidə. Eşidirsən mi məni, quzum? Atanın bu sözü tutmamasına hirsləndin mi? Atanla, belə deyək də, ürəyin qırıldı mı, küstün mü onunla? Xeyr. Mənim heç vaxt atamdan ürəyim qırılmaz. Bir ayağa dur, səni görüm, ayaq üstə dayan. Ayaq üstə, biraz qabağa gəl, yaxın gəl, Elçin əmiyə yaxın gəl. Aha, indi danış, səni daha yaxşı eşidim. Xeyr, Zahir əmi, mənim heç vaxt atamdan ürəyim qırılmaz. Niyə? Axı o sənin istəyini yerinə yetirməyib. Çünki o mənim atamdır. Amma istəyini yerinə yetirmədi. Nə olsun ki, o mənim istəyimi yerinə yetirmədi, amma o yenə də mənim atamdır. Canımsan sən mənim. Amma bax, sən bizim efirimizi görə bilirsənmi? Bəli. Hal-hazırda görürsən bizi? Yox. Bəli, görürəm. Görə bilirsən. O zaman qapıya diqqətlə bax, quzum. Təbii ki, bir neçə saniyədən sonra görəcəksən sən onu. Diqqətlə bax qapıya. Gəlsin. İnsan umutlarıyla yaşar. Bazen Mənə bax. İndi görəcəksən nə var orada. Təbii ki, onlar bizi bir balaca gecizləyirlər, yəni. İndi qapıya bax, yavaş-yavaş. Qapıya bax, gör oradan nə çıxacaq. Bilməmişiz bir çox şeyi. Əsas olan gerçekleri. Canım! Büyük yalan söylemişler, yazık etmişler. Büyük yalan söylemişler, yazık etmişler. Bizimlə səndə xın ayaqda olacaq. Bugün kimin şad günüdür? Xınayaxtı mərasimində hansı məşhur iştirak edəcək? Sürprizlərlə dolu anlar birazdan studiyamızda. Gördüyünüz
gördüyünüz kimi artık stüdyamız çok sade bir formada ve ama güzel bir formada. Yani xınaya neler lazımsa, adeten ben hiç vaxt xınalarda iştirak eləməmişim. Yalnız stüdyamızda olan xınalarda iştirak elədiyimə görə deyə bilərəm. Və bu kızımız üçün bunu etmək həqiqətən də içimizdən gəldi. Mən düşünürəm ki, bunu etmək lazım idi. Lazım idi, vacibdir. Hələ toyunu da inşallah eləyəcəyik Allahın köməkliyi ilə. Allah nəsib etsin hamımıza, bütün evlərə, ailələrə toy nəsib olsun inşallah Allahın köməkliyi ilə. Amma bu arada istəyirəm ki, sırf itkinləri ilə bağlı bizə müraciət edən insanlar var. Bir daha biz o nənəmizin adını, xanımın adını çəkək. Kim idi o xanım? Aliyə? Yaxın saxlayın. Həsənova Əliyə, Həsən qızı. Şəkidən, Göynükdən. Bəli. Aşağı Göynük. Aşağı Göynük. Şəkinin aşağı Göynük kəndindən baxanlar varsa, Həsənova Aliyə Həsən qızına aşağı yuxarı xanımın harca 70-in üstündə yaşı olar. Yəni 70-dən biraz yuxarı olar da yaşı. Eyni yaşdaydınız, 18 yaşda. Eyni yaşıtsınız, yoxsa? Nə bilim, o vaxtları bilən var idi ki, kimin yaşı nə qədərdir, nədir? Heç kim bilmir. Hələ doğulanda da deyirlər ki, məsələn, taxıl bitəndə doğulmuşdu. Elədir. Nə bilim, ağaçlar çiçəkləyəndə anadan olmuşdu, onda bilirlər ki, yaz aylarına düşübdü. Qar dizdən idi, onda bilirlər ki, qış ayında doğulubdu. Amma təxminən yaşınız eyni olardı. Eyni olardı, bəli. Bir məktəbdə mi oxudunuz, yoxsa? Bir məktəbdə oxudunuz. Onda elə onu da harca 73-74 yaşı olar. Olar. Aliyə xanım, Həsənova, Aliyə, Həsən, Əliyə, Həsən qızı. Yəni, Şəkinin Göynük kəndindən bizə baxanlar varsa, rica eləyirəm, şəkili ekrana gətirin, yəni mənim danışığım da geçsə olar. Əsas Əliyə xanım görsənsin orada. Həsənova, Əliyə, Həsən qızını, öz rəfiqəsi, sizin adınızı da söyləyin. Nigar. Nigar xanım. Alışova Nigar. Alışova Nigar Əmirxan qızı. Əlixan. Əlixan qızı. Hə. Axtarır rəfiqəsini və ümid eləyir ki, Həsənova Əliyəni tapacaq bizimlə sən verilişində. Şəkidən mi gəldiniz siz, yoxsa Bakıda yaşayırsınız? Şəkidən gəldim. Şəkidən gəlmişsiniz? Biz Şəkidən gəlmişik. O Bakıda olur deyir. O Bakıda olur? Bəli. Amma o vaxt Şəkidə qalırdılar onlar. O vaxt Şəkidə olurdu. Aha, onlar köçdülər Bakıya. Bəli. 62-ci ildən sonra Əliyə Gil köçdülər Bakıya. 62-də, 63-də elə-elə o vaxtlarda da gəldilər bura. Ondan bəri də heç görmədiniz. Yox, yox. Əliyə xanımın qohum əqrabaları, yaxınları, doğmaları, nəvələri, nəticələri, bilmirəm, bəlkə kötücələri. Əliyə xanımın anası həm də Olga olubdur, Rus olubdur. Rus olub, Olga olubdur. Bacılarının adı Yulia olub. Yulia, ən kiçik bacısı Sabat, Sara olub. Sara. 5 bacı olub Əliyə xanım gəl. 5 bacı olub, indi hamısının adı yadında qalmış. Aha. Yəni, ən az o bacılardan kimsə baxırsa bizə, kimsə bizi görürsə, mütləq əlaqə saxlasın bizlə və biz də əlimizdən gələn eləyəcəyik ki, siz burada qalmaq imkanınız varmı Bakıda, yoxsa? Çox qalmağa gözüm almıyor. Yəni, bu həftə içi qala bilirsinizmi? Çox qalarım bir gün. Qohumlarınız var da, 1-2 gün qaldı, nə olar? Yox, qohumlar uzaqdadır da, indi gəlir. Bir gün? Yox, bir gün. Sabah da qala bilərsən mi? Çox uzaq olur. Canım, mənim xətrimə qal da. Qalar, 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 qalar. Və digər anamıza da ötürək, siz də mi itkinlə bağlı müraciət etmişdiniz? İtkinlə bağlı müraciət eləyən siz idiniz. Siz. Aha, buyurun. Mən axtarıram Əliyevə Şahzadə Əlquşad oğlunu. 1970... Əliyev Şahzadə Əlquşad oğlu. Əlquşad oğlu, aha. 1970... 72-ci ildə Saatlıdan anadan olub. Saatlı rayonunda anadan olub. Subay olub, evlənməyib. Bəli, evlənməyib. Subay olub, gedib... 97-ci ildə də? 97-ci ildə gedib Luqansk şəhərinə. Luqansk, Ukrayna. Bir daha heç bir məlumatımız olmayıb. Aha, Əliyev Şahzadə Əlquşad oğlu. 97-ci ildən Ukraynaya gedib və bir daha gedib. Bir daha xəbərimiz yoxdur. Sizdən onu xahiş eləyirəm. Mənim anamın gözünü yoldan yığasız. Çox xahiş eləyirəm. İnşallah. Son dəfə sizlə nə zaman danışmışdı? Elə son dəfə bizlə o ərafədə getdi. Ora 97-ci ilin harca oktyabr aylarında. Aha. Getdi, oradan xəbər göndərdi ki, mən sağ salamat çatmışam, buradayam. Aha. Ondan sonra heç bir məlumatımız olmadı ondan. Aha. Məlumatımız olmadı, ondan da əlaqə kəsildi. Gördüm deyən də olmadı. Kimdən xəbər aldıq, heç kimsə ondan bizə bir məlumat vermədi. Aha. Və digər mikrofonu ötürək digər anamıza, zəhmət olmasa. Bu tərəfə ötürün. Ötürün, ötürün xanımı. Aha.
Buyurun xanım. Hər birinizə Allahın salamı yetirirəm. Axşamınız xeyir olsun. Çox sağ olun, təşəkkür edirəm. Müsbət həyatımızı salamlayırıq. Allah uzun ömür versin. Sağ olun. Zavur. Mən bir yuxarıda Allaha, aşağıda sənə umut qapısı bilib gəlmişəm. Mən ata həsrətindəyəm. Çox da özüm 63 yaşım var, amma ata həsrətini yaşayıram. Hara getdi atanız? Atam evdən anamın, anasının razılığı ilə Bakıya oxumağa gəlib. Evdən yorğan döşəyinə, hər hazırlığına gəlib Bakıya, texnikuma girməyə. 54-cü ilin 5-i dekabrda evdən çıxıb Bakıya oxumağa gəlib. Aha. O gündən biz göz yaşları içindəyik. Heç iki bacı yox. Paşa Qasımov, Gülməmməd oğlu. Bəli, Qasımova Paşa, Gülməmməd oğlu. Qasımov, Qasımov. Mən müraciət edirəm, ata. Biz sənin başı aşağı eləməmişik. İki bacı ikimiz də el adətilə gəlin getmişik. Allaha şükür 21 nəvəm var. Sənə qurban olum. O saflıq, o paklıq, o bəkarət. 8 dənə mən gəlin getmişəm. Mən kətdə ən xoşbaxt, təmiz ailəyəm. 21 nəvəm var. 11 nəticəm var. 8 nəvəmi gəlin köçülmüşəm. Ay maşallah. Şükür Allah, 64 ailə üzvüm var. Ata, sağsan sağ. Üzümü tuturam səndən. Səndən bircə dənə ehtiyacım odur ki, ömrümün axır vaxtında bir dənə mənə qızım sözünə ehtiyacım var. Atam dünyadan gedibsə, balalarının əyağının altında qurban kəsərəm. Gəlsin, qəbul eləyirəm. Onun balaları varsa belə deyirsiniz varsa, ki... Varsa əyağının altında qurban kəsərəm. Sizin efirinizin qarşısında kəsərəm. Bu millətin içində söz verirəm. Allah Allah. Hansı? Gəlsin əyağının altında qurban Baxın, kəsərəm. Baxın, bu qədər nəvələr, nəticələr, ər, övladlar, heç birisi ata boşluğunu doldurmadı. Allah and olsun, 8 uşaq mən, 21 nəvəm. 13 nəticəm, 8 nəvəm gəlin göçürmüşəm. Şükür Allaha, 63 mənim özüm nəslimdən, paşanın nəslindən. Amma atasızlığı yenə hiss edirsiniz. Amma mən indi bu günümdə də bacım ata üzü görməyib. 8 aylıq hamınıza üzr istəyirəm. 8 aylıq ana bətnində qalıb. Mən ona görə səndən bir Kəlbəlayı kimi, bir hacı kimi, bir Allah adamı kimi hamınıza Allah razı olsun. Bir günümdə olsa, ömrümün axırı gündə olsa ata, sənin rəhmətə gedirsənsə, atamın balaları varsa, onların əyağının altına qurban kəsməyə Allahdan əzr eləmişəm. Zarun da əyağının altına qurban kəsərəm. Əstəfəla, ehtiyac yoxdur, anam, qurban olum. Baxın. Və sizi... Bax, bucaqlayıq. Canım. Allah eləməsin, anam, Allah eləməsin. Gəl, əyləşək zəhmət olmasa. Və çox, çox, deməli... Mikrofona zəhmət olmasa. Hə, eləməmişim. Allahın salamı olsun burada oturanların hamısına. Hamımız axşamımız xeyir olsun. Əliyi qaldır samaya, dostum samaya. Çağırsın sidqilə gələr haya. O zaman imamımızın sənin də ayağında olsun. Kömək olsun. Çox sağ olun. Təşəkkür edirik. Qaynatanız hesab olunur sizin. Bəli. Qaynatanızdır da sizin. Qaynatamdır, həmi də dayımdır. Hə? Zavar, nə söylürsünüz? O... Qısa-qısa... Dayınızdır həmdə. Bəli, dayımdır. Siz dayınız qızı ilə hələ həmdə qurulmuşsunuz. Atanız gedəndə sizin neçə yaşınız vardı? 54-cü ilin may ayından gedib, sonra gəlib qayıdıb. Demək, köhdə Əlbayramlı rayondan, Xankəsən kəndində olub. İndi hal-hazırda Sabirabad rayonudur bizim rayonumuz. Aha. 55-ci ildə qayıdıb, özü üçün sığınacaq, aynoyu yığıb, gəlib Bakıya ki, mən inusta gedirəm, gedim oxuyum, adam olum. Gəlib, o vaxtdan da yoxdur. Oxuyum, adam olum, nə geçək deyirlər, çox. And olsun, ah canım. And olsun Allahın Allahlığına, o qüdrətinə. Necə ki, sən verilişin gəlir, qurban olum sənə. Sən nə tər orada ağlayırsan, yorğanı sızadır. Yorğanı sızanır. Canım, canım. Yox, elə eləməyin, elə eləməyin. İstat minətləri var, lazımdır. Bir dənə söz deyirəm. Öz şəhidini dəfin eləyən, haqqını hər bir yerdə söyləyən, canını dininə qurban eləyən, Səccadıl Zeynal Abdurun qurbanıyam mən. O necə haqqın, hər yerdə söylədi bu haqqın, Allah deyib sən yanıma gəl. Allah köməyimiz olsun inşallah. Və ana söylüyür ki, atanızın indi neçə yaşı olar? Zar müəllim. Atanızın indi neçə yaşı? Bir gün mən xatırlayıram ki, atam traktor işləyirdi. Aha. Evə gəldi, duman kimi gözümün qabağında. Dedi, qızım, gəl saadımı sənə qoluğa salım. Atan da şəklin verin də, orada baxsınlar. Yox, ekrandadır, ekrandadır. Göstərmirlər, da? Yuxarıda gedir, necə göstərmirlər? Atam da, valla... Burada verin, qoy görsün ki, göstəririk. Nə qorxaq olmayıb. Özə cəngavər olub, məsəl ki, cəmat içində hürmətli adam olub. Mən atamızın başına aşağı eləməmişik, anam ölüncən. Birinci elə ailə oynandı, ömrü çürüyüb. Ananı sonra ailə qurmadı. Xeyr,
Xeyr, xeyr. Bizim nəsildə elə bir şey olmuyor, vallahi eləməsin də olmaz. Anam ölüncə gündüz pambığa gedib, gecə gəlib, kərpiz kəsib, bizi gəlin köçürür. El adətləşimizdə. O 8 nəvəmdə gəlin köçürmüşəm el adəti ilə. Allah sizdən... Allah köməyiniz olsun. Atanızın, ya, Allah eləsin ki, sağ olsun. Atam və 84 yaşı ola bilər indi. Bəli, bəli. Deməli, Paşa bəli. Qasımov, Gülməmməd oğlu. Buyurun. İşidən sonra ana nə tər ailə qura bilərdi, elə olmalıydı. Yox, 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 yox. Çox sağ olun. Cavanşir müəllim, çox sağ olun. Amma məncə kişilər qadınların haqqına bu qədər girməməli. Zahir müəllim. Yəni, məhz o... Namusludur, özünü gözləyəcək, heç vaxt bu addımı atmayacaq deyib güvənib getmək. Yaxşı, belə güvənirsənsə niyə qoyub gedirsən o cürə gözəl qadını, ailəni, uşağı? Yəni, onun da haqqı yoxdur mu onun yanında bir əri olsun? Elə qadın mütləq özünü qorumalıdır, heç vaxt heç nə etməməlidir. Kişi ancaq qapı-qapı mı gəzməlidir? Bu da doğru deyil. Mən bunu qəbul etmirəm. Zahir müəllim, bir kəlmə sözümü. Buradan üzümü tuturam. Ucarın Qazıqulma kəndinə, əmlərimə, əmim, Hümmət, Heybat, Xıdır. Sizin balalarınıza, paşanın balalarından sonra uz varsa bizə müraciət edin. Umud qapısı, zarı müraciət edin. Sizə güvənirəm. Yuxarıda Allah şahı. Təşəkkür edirəm. Çox sağ olun, müraciətinizi qəbul et. Çox sağ olun, anam. Təşəkkür edirəm. Əyləşin, əyləşin. Əyləşin, anam, əyləşin. Var, xahiş edirəm dinləyin də biz, olar mı? Nə ilə bağlıdım? Bəlkə bu xanımın deməyi ilə. Aha. İndi hal-hazırda Əliyyə xanımdan xəbərimiz var. Əliyyə xanımdan bir xəbərimiz var. Əməkdaşlarımız sadəcə olaraq araşdırırlar bu xəbəri. Araşdıran kimi həmin dəqiqə bizə xəbər verəcəklər və biz də bu xəbəri burada sizə çatdıracağıq. Və sabah mütləq burada olmağınızı istəyirəm. Sabah mütləq burada olmağınızı istəyirəm. Əliyyə xanımdan artıq əməkdaşlarımız araşdırırlar və bir xəbərimiz olacaq. Və bizim bir video müraciətimiz də var. Peterburqdan Yevgeniya Yukovskaya müraciət eləyib bizimlə sən komandasına və onun video müraciətini sizə təqdim eləyirik. Mən istəyərdim ki, Yevgeniya Yukovskaya adını eşidəndə nələrisə xatırlayan insanlar varsa ekrana yaxın əyləşsinlər, birlikdə izləyirik. Здравствуйте. Я хочу найти свою тётю Гусейнову Ларионову Александру Константиновну и её дочь Тамилу. В 90-х годах мы все потерялись. Тетю мы обычно звали Шура. Она с 1945 года. Тамила, ее дочь, с 1976 года. Они жили в Сумгаите на улице Мехти Гусейна. Раньше мы часто общались и ездили в гости в Сумгаит. Если кто-то что-то знает о моих родных, сообщите, пожалуйста. Координаты есть в программе. Спасибо вам большое. Eləyirik, belə bir müraciətimiz də oldu. Yəni, məhz bu ailə ilə bağlı tanıyanlar, bilənlər varsa, mütləq müraciətimizi qəbul etsinlər və bizdən əlaqə saxlasınlar. Odur ki, biz sizdən xəbər gözləyirik və indi hal-hazırda mən bura qızımızı dəvət eləmək istəyirəm. Sevincimizi dəvət eləmək istəyirəm, gəlsin. Gəl, gözəlim, gəl. Çox gözəlsən bugün. Qoy, bugün həyatına yazılan ən gözəl günlərdən biri olsun, sevinç. Əyləş zəhmət olmasa. Yox, burada sonra əyləşəcəksən, tələsmə hələ. Hələ birinci orada elə. Açsan o, gəl. İnşallah orada da əyləşəcəksən. Gəl, quzum, gəl, gözəlim. Sevinci bir daha sizə tanıtmaq istəyirəm. Sevinç üçün cehizlər göndərdiniz. Sevinç üçün, xoşbəxtliyi üçün əlinizdən gələn etdiniz. Sevinç bizim gözəl bacımızdır, gözəl qızımızdır, doğmamızdır, əzizimizdir. Sevincin həyatında hər şeyin yaxşı olması üçün biz hamımız əlimizdən gələni edirik.
Sevinç, istəyərdim ki, biraz keçmişə qaydaq. Bir xatırlatma elədim bayaq ki, mən doğmaların imtina etdilər, istəmədilər sənə gəlmək, deyilmi? Sən necə oldu, tapmışdın onları? Haradan tapmışdın? Belki şəxsiyyət vəsiqəmi düzəltdirirdim. Ora getdim, pasport üstə olan da vəsiqə götürmək. Onu da tapmışdım, nömrələrin zadım belə. Onu da imtina elədim. Atan harada yaşayır indi? Atamı valla, onu yalan deyirəm. Amma nömrəsini tapmışdın, zəhv vurmuşdun ona? Onu çoxdan, 3 il bundan qabaq tapmışdım. Harada yaşadığını deyirdi? Bakıda yaşayırdı. Bakıda yaşayır. Adı nə idi atanın? Məmməd. Məmməd. Kimov? Nuruşov. Nuruşov Məmməd kim oğlu? Atasının adını bilmirəm. Atasının adını bilmirsən. Nuruşov Məmməd, bəs anan? Anamın adı Ulduzdu, familiyasını bilmirəm. Ananın adı Ulduzdu, soyadını bilmirsən. Ulduz harada yaşayır? Rayonda. Hansı rayonda? Cəlilabad. Özündə mi yaşayır? Hə. Əlaqən var mı ananla? Yox. Neçə vaxtdır? Neçə ildir əlaqəm yoxdur onlar. Neçə illərdir? Hə. Hər ikisi dedi ki, bizə zəhv vurma. Atam dedi ki, birinci dayı dedim, çünki mən bu vaxta kimi heç kimi atana deməmişəm də, dilimi öyrəşməyib. Atama zəng elədim, dayı adı ilə danışdım. Dedim ki, sizin sevinci adınızda qızınız var. Dedi ki, yox, yoxdur. Belə, mən də yalandan qayıtdım, dedim ki, bəs sevinci maşınları bölüb, mən onun rəfiqəsiyəm. Qayıtdı ki, mənim muadda qızım yoxdur, ona görə ailəm dağılır, mənə bir də narahat eləməyir. Hətta sən söylədin ki, maşın vurub dünyasını dəyişib və qəddarlığa baxın ürəkdəki. Mən söz tapa bilmirəm. O ata, o ata, bu ananın atasının axtarmağına baxsa, bəlkə bir balaca adam olar. Bəlkə bir balaca ağlı başına gələr. Bu yaşda onun heç nəyə ehtiyacı yoxdur. Səhərdən oturub baxıram, ağlayır. Öz həyat yoldaşı ilə gəlib 85 yaşında atasını axtarır. Orada deyir, şair deyir ki, 100 min dostun olsa, heç biri verməz bir qoca ata yeri. Bir gör, nətər biz milləti, nətər adamıq, necə atalar var, necə analar var. Biri evlarını başlı başına bıraxır, biri uşağına deyir ki, mənim o adlı qızım yoxdur. Bəs sənin nəyin var, ay başı boş? Nəyin var sənin? Bəli. Bəs namusdan, qiriyyətdən danışırsan, bəs evladdan, adam var ki, evlad həsrəti ilə 20 il, 30 il yaşayır, gedir detdomdan uşaq götürür. Varın dövlətini təşkil. Sənin qanın, canın belinə gəlir uşaq, bəs bunu, bu atanın Allah cinayət düşürür helatıya. Məncə o valideynlər üçün də bir sərtləşdirmək lazımdır, belə şey olar. Müəyyən qanunları, həqiqətən. Yəni, hə. Uşağım oldu, istəmirəm. Necə istəmirəm? Ayda 100 manat verəcəm, 200 manat verəcəm, 1000 manat verəcəm. Mən belə olmaz ki. Bəzən belə hallar da olur ki, uşaq doğulanda istənilməyən, arzu edilməyən uşaqlar olur. Yəni, konkret bu xanıma şamil eləmirəm. Ümumiyyətlə, uşaq evləri ilə maraqlansanız da bilərsiniz, belə hallar çoxdur. Rəsmi şəkildə ana da, ata da gəlir, rəsmi qaydada imtina edirlər. Və gələcəkdə də bu uşağı axtarmaqla bağlı heç bir iddiamız olmayacaqdır. Hətta başqasının övladlığa verilməsinə də razıyıq deyə bu cür verirlər. Belə olan halda heç bir onlar qanunla, heç bir məsuliyyətə cəlb edilmirlər. Artıq qalır burada ictimai qınaq, məsələnin mənəvi tərəfləri qalır ki, orada da bəzən çox qınamaq olmur. Mən haqq qazandırmıram bütün hallarda, amma gəlin qadın tərəfdən düşünək. Bəlkə arzu edilməyən, istənilməyən bir uşaq və yaxud da istənilməyən bir münasibətlərdən olub. Bəlkə qadın hal-hazırda həyatını fərqli qurub və bu uşağın ortaya çıxması onun bütün həyatı elə təhlükəsi də ola bilər. Və digər məsələlər... Bəs bu təhlükə həyatı? Bütün məsələlər... Ancaq demək istədiyim o deyil ki, bu qadına haq verir ki, uşağından imtina eləsin. Mən birinci etməzdin. Etdinsə, oldusa, deməli sənindir. Demək ki, məsuliyyətini daşıyırsan. Yəni, mən yenə deyirəm, əgər öncədən rəsmi şəkildə yazıbsa, bu məsələnin qanuni tərəfi yox, mənəvi tərəfdən götürdükdə isə, mən yenə sözümün əvvəlində də bildirdim. Bu, həmin qadına haqq qazandırmır ki, bu uşaqdan imtina eləsin. Təbii ki. Qızım, neçə yaşından sənin uşaq evinə verdilər? 8 yaşım var idi. 8 yaşım vardı. 8 il adamın yanında böyüyübdü. Anasınla mı qaldın? Yox, anamla, yox, nənəmlə qaldım. Nənənlə qaldın? Nənəm baxıb. Doğur, dünyaya gətirir, atırır nənəsinin üstünə və özü də gedir, özünə qəşəng bir ailə həyatı qurur. Necə rahat ola bilirsiniz siz?
Ürəyi yoxdur axı. Birini bir yerə çıxartdınız mı ki, öz rahatçılığınız haqqında düşünürsünüz? Nənən indi yaşayır. Nə etdiniz? Bax, bayaqların bir qadın orada deyəndə ki, mənim anam, atam gedəndən sonra ərə getmədi, belə eləmədi, elə eləmədi. Sizin hər ikinizdə də qəribə belə bir, əziz ekspertlərimiz, reaksiya oldu ki, bu doğru bir addım deyil. Bu, bununla qürur duymaq olmaz ki, ərə getmədi, filan etmədi, nə etmədi, həyatını qurmadı. Mən belə hiss elədim də, səhv eləmirəmsə. Mən belə hiss elədim. Siz indi Vəslə xan bayaq reaksiya verdi, indi dinlənmək istəmir, amma mən belə hiss elədim. Baxın, elə ana da var. Bunlar heç birisi nümunə deyil, ha? 73 yaşında ana gəlir. Lakin bu ona əsas vermir. İnsan həyatının bütün hallarında ailə qurmalıdır. Təbii, yəni o da elə bilərdi də. O da edə bilərdi, o da hər cür şərait qura bilərdi, ata bilərdi, deyilmi? Evlad ana üçün daha öndədir də. Ananın, ümumiyyətlə, hər bir insanın evladı varsa, o artıq həyatının müəyyən hissəsində o evladını həsr etmək mənəvidir borcu. Təbii ki, 73 yaşında ana gəlir Şəkidən, rəfiqəsini axtarır. Həyatın işinə baxın. Bu cür gözəl görsək uşağın, yox, müqayisə var. 73 yaşında ana Şəkidən gəlib burada qalmağa da yeri yoxdur. Rəfiqəsini axtarır, bir 50 il bundan qabaq olan. Amma ata öz gözəl gül kimi uşağını atıb gedib, ana da atıb gedib. Zahir burada ona xınayaxtı eləyir. Bunlar da başı yuxarı, alnı açıq, qiriyyət ilə gəzirlər. Görəsən, utanacaqmı? İçində heç olmasa bir his keçirdəcəkmi ki, ar olsun mənə deyəcəkmi? Görəsən, mən xoşbəxtdənmi həqiqətən həyatda? Heç bu sualı özünüzə verdinizmi? Xoşbəxtlik siz nəyə deyirsiniz? Yanımda bir dənə də ərim olsun, iki uşağım olsun, gündə evə bir çörək gətsin, mən də burada qazanın yanında yemək pişirim, üstüm qoxuya-qoxuya. Axşam da gəlim, pis yaxşı onu yeyim, yatım. Bu sizin üçün xoşbəxtlikdirmi? Zahir bəy, onun 70 yaşı olanda gəlib qızını axtarır. Gör qadınlar, elə insanlar, elə atalar, elə qadınlar var ki, öz xoşbəxtliyini nədə görür? O zaman belə bir sual verin. Bir 50 ildən sonra, 40 ildən sonra, əgər o qadın gəlib çıxsa səhniyə, inşallah bəlkə başqa bir formatda proqram olsa, həmin anda da bu uşaq o qadını qəbul etməyəndə hər biriniz qayıdıb qınaq edir. Dünyacıyım bunu ki, niyə qəbul etmədi? O sənin anandır, qəbul etmirsiniz. Bilirsiniz, hər dövrün, mühitin və situasiyanın yanaşma məsələləri var. Təbii. İnandırım sizi, bugün bunu bu cür qınayırıq həmin qadını. Ancaq bir 50 ildən sonra, 40 ildən sonra bəlkə də bu qızı qınayırıq. Bilirsiniz, biz o kamançı əsərini xatırlayırsınız da, kamançı əsərini. Bizim qanımızda o ürək yumuşaqlıq var. Düşmən belə o kamançanı necə çalırsa, axır o adamın rəhmə gəlir. Yəni, bizimkilər rəhmə gəlir. Hətta erməni o kamançanı oturub ifa eləyəndə, o əsəri bilirsiniz də. Yəni, biz rəhmə gəlirik yenə. Bizim ürəyimiz onsuz da yumuşaqdır. O vaxtda ananı qınamayacaq, bunu qınayacaq. Yəni, bu belədir. Yəni, bir mənalı şəkildir. Bu məsələ hisslərdən daha çox insan, yəni, ağınla, məntiqlə və situasiya uyğun hərəkət etməlidir. Bu arada qısaca sponsorlarımıza təşəkkürümü bildirəcəm. Dərhal sonra reklamlarımızdır. Sonra xına mərasimimiz olacaq. Amma mən çox istəyərdim ki, Əgər o ana özünü toparlayıb, heç olmasa bir telefon zəngi qaldırsın və zəng etsin, balam, səni xoşbəxt ol desin. Bir cümlə. Mən evə gəldim, gördüm yoldaşım, nəsə belə tutqun. İki gündən sonra mənə zəhv oldu ki, mənim ad günümə gəlmə, mən səndən boşanıram. Mənim yoldaşım mənə müraciət elədi ki, sən mənim ağzımı qıfırla, qorxuram. Mən onu bir dəfə aldatmışam, hələ də özümü bağışlaya bilirəm. Mənim qadınımın iki dənə mənfi cəhəti var. Körpü uşaqlar nə bilir günahkar kimdir? Və beləliklə, icazənizlə, bizimlə sən acılı, şirinli bizimlə səndir. Həm acılar var, həm şirinlər var, həm xoş xəbərlərimiz var, həm xoş olmayan xəbərlərimiz var. Təəssüflər olsun. Amma buna təəssüfləməyək, həm də niyə təəssüfləməyək? Çünki bu bir həyatın qanunu. Nazilə, gəl görək. Açmışsın, ay gəlin. Nazilənin xına dünyası buradadır. Bu anların hasil olmuş. Əllər açmışsın, ay gəlin.
tellerinde yaş çiçeği, sinende beyaz çiçeği. Çok sağ ol. İskandırma taze beyi. Teller açmışsın ay gelin. Parmakların tutsun hına, yaraşırsan ipey dona. Ol seni bir göyçe yana, kollar açmışsın ay gelin. Tanrı dergahından gelen ruzi var. Gözünle sığalla, elinle yu, ver. Alıştı ciğerin bir dolça su ver. Kızlar bulağından su içen gözel. Ay nuru, gün odu, kar ışığısan. Yarına yar dedin, yar ışığısan. Bal ile kaymağın karışığısan. Kızlar bulağından su içen gözel. Hına gecesinde kızarar eller. Gözellik vaxtında özünü lerler. Sen içen bulağa kurban keserler. Sen giden ocakta kurban keserler. Kızlar bulağından su içen gözel. Akşamınız xeyir olsun. Akşamınız xeyir olsun. Nazilecan, ben sana o kadar teşekkür ederim. Sen bilirsin ki, ben samimi içimden neler gelirse eləyim. El olmağa çalışıram ve beləyim. Ve sana həqiqətən teşekkür ederim. Bu bizim bu kızımıza, bu bacımıza, bizim bu doğmamıza içten yanaşan senin o xına dünyana. Sen, o xına dünyası değil, o nazilə dünyasıdır. Orada doğrudan da büyük bir ürək var. Büyük bir səmimiyyət var. Mən çox qəhərlənirəm bu balamıza görə, həqiqətən də. Allah onu xoşbəxtlərin xoşbəxt eləsin. Anam, baxın, evinizə elə bir kız aparırsınız ki, bu kızın məsuliyyəti çox böyükdür. Bu kızın məsuliyyəti atalı, analı insanlardan 10 qat artıqdır. Bu kızın üstündə Allah'ın nəzəri var. Çünki Allah Teala da buyurmuş ki, hər zaman o yetimin, o kimsəsizin yanında ol, onun ayrıca bir payı var. Hətta bir mal bölgünüz varsa, o yetim onda bir qulaq şahididirsə, onun orada payı var. Bir göz şahididirsə, onun orada payı var. Bu kızımız sizə əmanətdir, anam. Yəni biləsiniz, bu kızımız, biz burada sosial bir layihədir. Bu bizim həm də adət-ənənəmizdir. Həm də bir balamızın xoşbəxtliyi naminə, bir vətəndaş cəmiyyəti olaraq hamımız əlimizdən gələn eləyirik. Naziləgil öz əlindən gələn eləyir, biz öz əlimizdən gələn eləyirik. Bundan sonrası sənə əmanət. Bu balamız ən böyük əmanətdir ki, biz sənə veririk. Gözün bəbəyi kimi qoru günə. Sən iki ana olacaqsan, iki ata olacaqsan bundan sonra. Zaur, mən çox özür istəyirəm. Bu qız evdən getsəydi, bu qız yetim olardı. Bu qız eldən gedir, bu yetim ola bilməz. Onun milyonlarca atası, anası var. Onun xalqı var, eli var. O qıza heç yetim deməyin daha. O qız həm ailəsini tapdı, həm də öz aramızdır. Gör, necə ona toy eləyirsiniz? Siz atalı, analı qızlara elə toy olunmur ki, ona eləyirik biz o toyu. Təbii, təbii. Halalın olsun qızım, mübarəkin olsun. Amin. Bəxtəvər olasan. Xınanı hər qızın əlinə yaxmazlar. Xınanı özünü yarı üçün qoruyub saxlamış qızların əlinə yaxarlar. Üzün ağ olsun qızım, dilin uzun olsun. Əlini hansı qapıya boş açsan, dolu qaydasan. Amin. Sən ki bütün sevənlərə, amin bütün insanlara örnək oldun, Allah səni min budaq eləsin. Amin. Yarınla bir ömür boyunca yarıyasan, qarıyasan, yanına bir beşik qoyasan, yetdicə oğul yırğalıyasan. Tellərim yana gəlsin. Kaş ki bütün kızlara cennetten hına gelsin.
afetidir, hınayla dertidir. Kızlar ziyafetidir, hına yakan ellerin paklık şerafetidir. Hına yakan ellerin ruzi şerafetidir. Cennetten hına amin gelsin. Buyurun. Cavanşir müəllimin də özünün deyəcəyi var. Vəcdə gəl. Təriflə bizim gəlini, qaynına deyin, bağlasın belini. Ay aşık təriflə bizim gəlini, zavra deyin, bağlasın belini. El oba desin, sevinç hınan mübarək, bər sevindisin, obasın elini. El oba desin, sevinç toyun mübarək, bər sevindisin, obasın elini. Qəşən! Təşəkkür edirəm. Qəşən! İstərəm, ay istərəm. Qoynumda gül bəstərəm. Gəlinimizin xınasına Cavanşir müəllimlə xələt istərəm. Mikro. Elə bu dəqiqə verəcəm xələtimi, heç qoymayacağım. Qızlarımızı alqışlayaq, yola salaq. Dəvət eləyəcəyik sonra sizi. Qaynanamız zəhmət olmasın. Hə? Bir balaca ora keçsinlər. Onlar eləyəcəklər, eləyəcəklər. Keçin indi dəvət eləyəcəyik. Sadəcə olaraq hal-hazırda bir telefon bağlantımız var. Alo. Alo söylə. Qalx ayağa. Alo. Alo. Möhkəm alo. Alo. Möhkəm denən alonu. Alo. Alo. Salam əleyküm. Salam. Alo. Kimdir denən? Denən kimdir? Alo. Alo kimdir? Sevinç. Hə? Sevinç alondur danışan. Gözlərinə kədər kölgə salmasın. Sevinç, anan çox istəyirdi bugünkü gün orada olsun. Sən mənim vəziyyətimi bilirsən. Allah səni xoşbəxt eləsin. Allah səni bəxtəvər eləsin. İnşallah imkan olsa ölməsəm qalsam toyunda o yanında olaraq. Qızım, gözlərinə kədər kölgə salmasın. Baxın, biz çox istərdik ki, Ulduz xanımsınız. Eşidirəm. Ulduz xanım Zahurdu sizlə danışan. Salam, əleyküm Zahur qardaş. Əleyküm əsalam. Mən sizə bir şey deyim ki, qızınız çox etibarlı bir əldədir. Allah sizə əsliy eləməsin, Allah sizdən razı olsun. Və Allah sizi min budaq eləsin. Elə istəyirdim sizi görəm, sizdən izbən olsun danış. Mən aşiqəm dan olar, zülmət gecəm dan olar, evladın şəhidinə analar qurban kəsməz, analar qurban olar. Ay ana. Bu gündə mən soruşmayacağım, niyə oldu, nədən oldu? Artıq bunlar haqqında biz danışdıq. Amma mən səni burada toyunda görmək istəyirəm bu qızının. Gəl onun xeyir duasını ver. Qoy xoşbəxt olsun. Bə
bastılar onu. Təbrik eləsən, qardaş yanımdadır. Təbrik eləmək. Verin, verin. Alo. Bəli. Salam əleyküm. Salam atam, salam. Nədəsiz ayə? Yaxşıyam, yaxşıyam balası, yaxşıyam. Sən anaya fikir vermə, o sevindiyindən ağlayır. Yox, mən onun bacısıyam, danışıyam. Hansı bacıdır? Təhminə necəsən? Yaxşıyam, sən necəsən? Çox sağ ol, yaxşıyam. Təhminəcan, sənin neçə yaşın var? 21. 25 yaşın var, kifayət qədər bölüşəm. 21. Bugün bacının xınasıdır, xoşbəxtliyə doğru gedir. Bir arzularım var. Səni istəyirəm ona. Sən istəməz miydin ki, burada olasan bugün? İstəyərdim. Toyunda gələrsinizmi? Toyunda inşallah. Mən gəlməsəm də mamam bir gələr. Mütləq gələn ama. Mütləq gələn. Verin ananıza, Ulduz xanıma verin. Hər yol xərcinizi çəkirəm. İnanın, tam səmimi söylürəm buradan. Bütün yol xərcləriniz, nəyiniz varsa, hamısı qarşılanacaq. Amma yetər ki, burada olun. Zahar qardaşım. Bəli. Səndən bax, bilmirəm mən sözlərimi necə ifadə edeyim, sizə necə çatdırım. Mən hepatit daşıyıcısıyam, qara ciyarım xarabdır. Mən yeriyəndə əlim əyağım şişir, özüm böyrək əməliyyatı keçirtmişəm. Mənim vəziyyətim heç yaxşı deyil. Mən balalarımı atmamışam. And olsun Allahın bir zadına. Mən evlatlarımı atmamışam. Hansı ana istəməz evladının xoş günündə yanında olsun. Onu hansı ana istəmir? Mən balalarım üçün özümü kül elədim. Mən uşaqlarımı o internatdan götürmək üçün ailə qurdum. Ulduz xanım, sakitləşin. İndi qızınızın şad bir günüdür. Çox rica eləyirəm. Özünüzü toparlayın. Toparlayın özünüzü. Hər halda biz buna getməyək. Bunu qoyaq bir kənara. Tamam. Bunu qoyaq bir kənara. Bugün bunu qoyuruq bir kənara. Əsas məsələ mən istəyərdim ki, sevinclə söhbət eləyəsiniz bir balaca. Buyur, Ulduzca. Sevinç. Anını deyəcəklərin var mı? Çox sağ ol deməyəcəksən. Sən vurduğun üçün çox sağ olarım ama. Sevinç. Kızım Allah səni xoşbaxt eləsin. Anın görmədiyi xoş günləri Allahım sənə yazsın bala. Allahdan həmişə arzu eləmişdim. Mən gün görmədim, mən yarmadım. Mənim balalarım yarısın, xoş günə çıxsın. Allaha and verirəm onun öz izzətinə, cəlalına kızım. Heç vaxt ne eləyim, necə eləyim sözü deməyəsən. Allah sənin hər şeyi üzrəyincə versin ana qurban. Allah səni arzularına çatdırsın. Bir arzum yok, anan ölsün baba. Sevinç, çok sağ olun da dedi kızım. Çok sağ ol, Allah razı olsun. Başka diyeceğin var mı? Halallık versin. Ha? Halallık versin, bətnində daşıyıb 9 ay mənim. Halallık ver deyir, bətnində daşımsan deyir. Sevinç. Ha? Səndən nə zəhmət çəkmişəm, səndən nə eləmişəm. Özün bilirsən, qızım, ağlın kəsirdi, heç nəyəsən. Sən ağılsız qız görsən, deyəm ki, nəyəsə dağıyacaqsan, nəyəsə bilməyəcəksən. Bəlkə də bilmirəm, necə deyim, nə tər deyim, qəlbi qırmayım. Nə eləmişəm sizsin, halal xoşuz olsun, bala, halal, halal, halal xoşuz olsun. Halal xoşuz olsun. Sən bilirsən, dayı o günə qalmasaydı, dayı güllə yarasından ölməsəydi, siz internata düşməyəcəkdi, zana qurban. Gücün varmı sevgili? Çox xoşbaxtım, kızım. Bir saniyə, Cavanşir müəllimin deyəcəyi var. Musiqini azaldın. Əgər o ki, bu ağır xəstəliyi varsa, həqiqətən də bu belədirsə, Allah bilir. Sən də ona halallıq ver, qoy heç olmasa o dünyasını dəyişəndə səndən halallıq almış getsin.
Necə? İnsandır. Nə dedin? Halal xoş olsun, mən kiməm ki? Allah da halallıq versin. Elə deyim, ana qurban, mən xəstə olanda sən məndən çox əziyyət çəkirsən. O sözü deyim. Ama baxın, toyunda mütləq sizi gətirəcəyik bura. İnşallah, Allahın köməkliyi ilə. İnşallah. Və biz əlimizdən nə gəlirsə hamısını edəcəyik. Hamısını bir-bir eləyəcəyik. Allah balanızı xoşbəxt eləsin. Allah sizə can sağlığı versin. Allah sənə anasınız. Baxın. Anasınız. Anaya qurban olum. Anasınız. Yaradan Allah'a qurban olum. Mən çatıb küsubum pənahı qardaşım. Allah səndən razı olsun. Bağrıma basıram. Baxın. Bir tək ad var. Üstünüzdə bir tək ad var. Ana adı. O qədər böyük ki yəni sizin hal-hazırda sizin vəziyyətinə girib də bunu söyləyirəm. İstənilən halda anasınız. Sizin adınız daşıdığınız ad çox böyük addır. O adın qarşısında mən 10 qat əyilirəm. Analarımıza, valideynlərimizə, atalarımıza can sağlığı versin. Ən azı Sevincin söylədiyi kimi onu siz güvəz olaraq bətninizdə daşıdınız. 9 ay güvəz olaraq dedim. Və təşəkkür edirik və bizim paylarımız da var, qoy onlar da gəlsin. Təşəkkür edirik, nə yaxşı ki bağlandınız, nə yaxşı ki bağlandınız. Az kekdən... Bir kəlmə də sizə söz deyim. Buyur. Onu da qoy, Sevincə siz deyim. Yanvarın üçündə onun qardaşı əsgər gedir, bir qardaşı əsgər. Aha, qardaşı sağ-salamat getsin, qayıtsın. Az kek şirniyyat evinə təşəkkürümüzü bildiririk. Bax, bu gözəl şirniyyatları bizə təqdim etdiyi üçün... Rüfət bəyə, İsmət bəyə sonsuz təşəkkürümüzü bildiririk. Yəni stilist Mirvariyə təşəkkürümüzü bildiririk. Nazilə Xına dünyasına təşəkkürümüzü bildiririk. 050-612-1183 Nazilacan, var ol, dostluqdan, qardaşlıqdan əskik olma. Sən bir qardaşsan. Təşəkkür edirəm. Və icazə verin bu şad günümüzə bir şadyanalıq da qataq. Daha sonra, ondan sonra icazə verin. Gəlsin balamız gəlsin bura. Gəl görüm. Bugün aləm dəydi bir-birinə. Oh, gözəlim. Allah saxlasın. Cüngülüm mənim. Baxın, Mehtabatdan gətirdilər. Skype-la bağlantı eləmişdik. Mikrofonu verin zəhmət olmasa. Xoş gəldin. Bayaq sən evində idin, indi buradasan. Çox sağ olun, Zahar əmi. Ki... Gətirin bura. Bax, indi böyük bir sazın oldu. Bu cürədir, bu orta sazdır. Tavara hələ sənə var. İnşallah tavarın da olar. Böyüyərsən, yekə bir qız olarsan, Allah qoysa bir tavar sazın da olar. Təşəkkür edirəm, Zahar əmi. Mən sənə təşəkkür edirəm ki, qəbul etdim. Buyur. Olsa, mən də onu bu qızların sırasına qatarım. Ay, maşallah. Sağ ol. Səni alqışlarla yola salırıq. Allah səni qorusun. Mehtabatdan nətərdə qaça-qaça gəlib ey hələ, var olasan. Və Nazilə, bir daha sonda təşəkkürümü bildirirəm və bu xınamızı nə ilə yekunlaşdıracaq biz? Xınamızı qızlarımız rəqs eləsin, təbrik eləsinlər, şənli ilə bağlayaq. Xınada ham ağlayar, amma belə olmasın, gözləşi olmasın. Daha bir itkinimizdən də xəbərimiz var, mənə söylüyürlər. Daha bir itkinimizdən də xəbərimiz gəldi. İki itkinimizdən artıq bugün xəbərimiz var. Sabah burada söyləyəcəyik. Tək ki, hər zaman üzümüz bax belə gülsün. Ananın da ayrıca olaraq əllərindən öpürəm.